Bismillahirrahmanirrahim. Herkes salamlayıram ve hoş görmüşük. Bugün de yeni kelam mövzusuna devam edirik. Mövzumuz yeni kelamda iman ve ağlın veyahut ağıl ve dinin münasibetleri idi. Ve biz bu münasibetler sahəsində birinci nəzəriyyəyə işarə etdik ki, ittihad nəzəriyyəsi idi. Yəni, din və ağlın və yaxud iman və ağlın hər birinin müstəqil sahəyə sahib olması nəzəriyyəsi. Və həm iman tərəfdarlarına işarə etdik və həm ağıl tərəfdarlarına işarə etdik. Düzdür, ağıl tərəfdarlarına biz bir dərslə, yəni kifayətləndik. Çünki bizim sonraki söhbətlərimiz onsuz da elə bu sahədə davam edəcək. Ağlın münasibətləri və ağlın işlənmə yerləri və ağlın mahiyyəti, funksiyası. Ona görə bir dərs kifayət edirdi ki, o ifratçı ağıl cərəyanına 2-3 cərəyandan ibarət idi, işarə edir və bir dərsdə onu tamamladıq və bugün də biz yeni bir cərəyan və yeni bir fikir haqqında söhbətə başlayırıq ki, elə bilirəm ki, bu fikirdə bir neçə təbii ki dərs bizdən vaxt alacaq. O da vəhdət nəzəriyyəsidir. Vəhdət nəzəriyyəsinə görə imanla ağlın münasibəti eynilikdir. Yəni, bu iki amil və iki əsas fenomen müstəqil sahələrdən ibarət deyillər. Bunlar bir ev sahibidirlər, bir evdə yaşayırlar və eynilik təşkil edirlər. Bəzən hardasa dini və dini hüquq formasında və dini elmlər çərçivəsində bu cümlədən istifadə olunur ki, ağlın hökmü tamamilə şərin hökmü ilə, dinin hökmü ilə eynidir və dinin hökmü ağlın hökmü ilə tamamilə eynilik və bərabərlik təşkil edir. Bəzən bu ibarələrdən istifadə olunur ki, biz gedişatda bunun nə qədər məqsədə uyğun olub-olmaması haqqında bəhs edəcəyik. Hər halda, yəni, vəhdət nəzəriyyəsi, yəni eynilik nəzəriyyəsindən ibarətdir. Amma bu eynilik nəzəriyyəsi hardasa iki formada, iki və yaxud üç formada təsvir oluna bilər. Üç formada, iki və yaxud üç formada təsvir oluna bilər. Bir, tamamilə eynilik. Yəni, sinonimlik və dinin ağıldan ibarət olması, ağlın dindən ibarət olması tamamilə eynilik, mütləq eynilik təsviri. İki, ağlın dini əhatə etmə təsviri, ağlın dinə nisbətdə geniş dairədən ibarət olması və üç, dinin ağla nisbətdə geniş dairədən ibarət, əksinə də, yəni dinin ağla nisbətdə geniş dairədən ibarət olması, dinin ağlı əhatə etmə prinsipi. Bu üç formanı biz vəhdət nəzəriyyəsində təsvir edə bilərik. Amma birinci təsvir nədən ibarətdir? Birinci təsvir eynilik təsviri və eynilik forması hesab edir ki, dediyimiz kimi hesab edir ki, hər bir şey, yəni ağlın bütün obyektlərini dində təsdiqləyir və din münasibət bildirir o obyektlərə nisbətdə və dinin də bütün obyektlərinə nisbətdə ağıl münasibət bildirir. Bunlar bərabərlik təşkil edir. Yəni, biri digərinə nisbətdə biganə deyil. Dində nə varsa ağıl tamamilə onu təkrar edir və ağılda da nə varsa din ona nisbətdə təkrarçıdır. Yəni, tamamilə
tətbiq olunurlar, tamamilən üst-üstə düşürlər. Bu, ağıl və din münasibətlərində, yəni vəhdət nəzəriyyəsinin birinci təsviri bundan ibarətdir. Baxın, gəlin biz əvvəldə bu nəzəriyyə haqqında biraz danışaq, sonra keçid alın mən digər təsvirə. Bu nə qədər məqsədə uyğundur? Bunun əlbəttə nisbətdə, yəni qismən məqbul nəzəriyyədir, qismən məqbul nəzəriyyədir. Yəni üstün tərəfi bundan ibarətdir ki, ağıl və dinin qarşıya durması deyil. Ağıl və dinin tamamilə müstəqil mövqelərə sahib olması deyil. Ağıl və dinin əlaqəsindən bəhs edir. Bu məqsədə uyğundur. Təbii ki, belədir. Təbii ki, belədir. Yəni ağıl və din bir-birinə nisbətdə bunlar əlaqədədirlər, belə deyək, münasibətdədirlər və biri digərinin obyektinə nəzər sala bilir, fikir söyləyə bilir. Ağıl dinə nisbətdə, din ağla nisbətdə və yaxud ağıl imana, iman ağla. Bu tərəfləri çox yaxşıdır. Yaxşıdır, amma çatışmayan tərəf nədən ibarətdir? Baxın, çatışmayan tərəf çox incə məqamdır, əsas məsələlərdən biridir. Çatışmayan tərəf bundan ibarətdir ki, din bütün ağlın əhatə etdiyi obyektlər haqqında mövqe sərgiləməsi. Bu elə bilirəm ki, biraz məqsədə uyğun deyil. Yəni din ağlın bütün obyektlərinə nisbətdə mövqe sərgiləyir. Nə deyim, biraz açıqlayaq. Baxın, bir mövqe sərgiləmə var, bir də ümumiyyətlə tamamilə neytral bir vəziyyət var. Bunu biz bəlliləşdirməliyik. Din ağlın bütün obyektlərinə nisbətdə mövqe sərgiləyir, yoxsa ümumiyyətlə neytral vəziyyətdədir. Vəhdət nəzəriyyəsi və vəhdət təsviri hesab edir ki, din ağlın bütün obyektlərinə nisbətdə mövqe sərgiləyir. Hesab edir ki, tənqiddə, yəni hesab edir ki, bu belə deyil. Din ola bilsin mövqe sərgiləməsə neytral bir vəziyyətdədir. Sakit də ona nisbətdə. Yəni söz danışmır ümumiyyətlə. Təbii ki, yəni nə İsbatında və nə inkarında din ümumiyyətlə bu haqda danışmır. Çünki bu vəhdət təsvirinə görə, din maksimal olaraq və belə deyək, bütün nə varsa, bütün aləmdə yaranışda nə varsa, maksimum dərəcədə din hər bir şeyi haqqında mövqe sərgiləmək məcburiyyətindədir. Yəni, bu vəhdət nəzəriyyəsinə görə. Misal çəkməliyik ki, məsələ öz həllini tapsın. Yəni, məsələn, bu təfsirin, bu təsvirin sahibləri, bu təsvirin sahibləri bəzən Quranın elmi təfsirinin tərəfdarlarıdır. Hesab edirlər ki, Quranın elmi təfsir etmək, yəni riyaziyyatı biz Qurandan kəşf edə bilərik, fizikanı Qurandan kəşf edə bilərik. Məsələn, cazibə nəzəriyyəsini biz Qurandan kəşf edə bilərik, Mendeleyeviyyəti, məsələn və s. və ilaxır. Yəni, bəzən Qurandan hər bir şeyin Qurandan alınmasını, vəhiy və dindən alınmasını bunlar hesab edirlər ki, mümkündür. Halbuki belə deyil. Halbuki belə deyil. Yəni, Quran bəli. Bəs onda o ayələri biz nə edək? Belə deyilsə, bəs la rətbinu və la yabisin illa fi kitab-ı mubin. Quru və yaş nə varsa Quranda var, dində var. Yerə düşən hətta kiçik bir zərrəcik də varsa Quranından yan keçməyib. Bunları necə məna ilə bilərik? Biz müfəssir və təfsir alimləri və təfsirçilərə və rəvayətlərə, bu haqda olan peyğəmbər və imamlardan gələn hədislərə və ümumiyyətlə Quranın abuhavasına biz müraciət etdikdə görürük ki, Quranın əhatə etməsi, quru və yaş əhatə etməsi mənası, yəni insan xoşbəxtliyi və insan səadəti və insan həyatı gedişatında quru və yaş nə varsa Quran onu demişdi. Nəinki ümumiyyətlə yaranışda, elmi sahədə də, insanın özünə buraxılan məsələləri də Quran açıqlama məcburiyyətində. Yox, Quran bəzi məsələləri olabilsin, sakit yanaşsın, neytral yanaşsın. Yəni, belə bir ifadəni mən
desem bilmirəm nə qədər düzgün bir-birimizi təbii ki başa düşə bilərik. Yəni o da budur ki, Quran mütləq haqqdan ibarətdir. Amma hər bir haqqın Quranda olması zərurəti yaranmır. Yəni o demək deyil ki, hər nə haqqdırsa mütləq də Quranda olmalıdır. Amma Quran mütləqa və mütləq şəkildə haqqdır. Bu ki, inkar edilməzdir. Amma hər nə haqq da varsa, haqq yəni nə? Yəni 2 üstə gəl 2 də haqqdır da, 2 üstə gəl 4 də haqqdır yoxsa haqq deyil, haqqdır. 2 vur 2 4'dür. Haqlı yoxsa haq deyil, haqda həqiqətdir. Amma bunun Quranda olmaz zərurəti yaranır mı? Var mı? Xeyr, belə deyil. Lazım deyil Quranda olsun. Yəni Quran bu məsələlərə nisbətdə insana buraxılan məsələlərdir, belə deyək. İnsanın öz öhdəsinə, insan zəhmətinə buraxılan məsələlərə nisbətdə din tamamilə neytraldır. İsbatı və inkarını söz insanın öz öhdəsinə buraxıb. Araşdır, axtar, kəşf et, inkişaf elə, ixtiralar et və s. və ilaxır. Ona görə vəhdət nəzəriyyəsinin nəticəsi bundan ibarət ki, güya din bütün məsələlərə nisbətən mövqe sərgiləməlidir. Halbuki belə deyil. Və yaxud həmçinin ağıl. Ağıl da dində olan bütün məsələlərə nisbətdə açıqlama vermə iqtidarındadır. Bu da belə deyil. Ağılda dində olan bütün məsələlər haqqında açıqlama. Allahın zatı və Allahın mahiyyəti. Allahın mahiyyəti ağlı dərk edə bilərmi? Təbii ki, ağlın hüdudları Allahın mahiyyətini dərkə nisbətdə məhduddur. Və onu tamamilə əhatə və la yuhituna bihi elmə, siz onu əhatə edə bilməzsiniz tamamilə. Onu əhatə edə bilməz. Allahın zatı haqqında ağıl təbii ki, hər hansı bir məsələ sərgiləyə bilməz. Baxın, bunlar hamısı. Vəhdət nəzəriyyəsi elə bilirəm ki, ümumilikdə maraqlı bir gedişatdır, yaxşı bir gedişatdır, amma tamamilə mütləq şəkildə biz vəhdət nəzəriyyəsini, yəni hesab edirik ki, məqsədə uyğun saya bilmərik. Məsələn, o gün bu orta əsrlərdə belə bir təfəkkürü biz rastlaşırıq bu təfəkkürlə. Yəni, orta əsrlərin cəzmiliyi nəticəsində hesab edirdilər ki, məsələn, Aristo və Aristotel fəlsəfəsi mütləq və mütləq qəbul olmalıdır. Yəni, Aristotel fəlsəfəsi ilə məsihliyi çox maraqlıdır. Yəni, bu məsələlərə Etienne Gilson Məsihliyin Prinsipləri kitabında çox maraqlı şəkildə bəyan edir. Etienne Gilson Fransalı filosof və tarixçi, mühtəşəm şəxsiyyətlərdəndir, Tumisdir. Akvinyalı Tumasın ardıcılarından, tərəfdarlarından da Akvinyalı Tumas 12-13-cü əsrin böyük filosof və katolik belə deyək, kilisəsinin əsas fikir təməllərindəndir Akvinyalı Tumas. 1960-a qədər demək olar Akvinyalı Tumasın hakimiyyəti katolik və məsihlik dünyasında hakim idi o təfəkkür. Sonradan yavaş yavaş değişilmə təbii ki baş verdi, amma istəyirəm deyim, az bir zaman deyil 13-cü əsrdən 21-ci əsrə qədər, 20-ci əsrin axırlarına qədər. Baxırıq və yaxud ortalarına qədər. Böyük hakim bir kəsim idi Akvinyalı Tumas. Akvinyalı Tumas tarixdə də şəxsiyyətlərə təsir qoymuş və həmçinin təsir qoyduğu insanlardan, filosoflardan biri Etienne Gilson'dur. Etienne Gilson 1978-də dünyasını dəyişib. Yəni son əsrin şəxsiyyəti 20-ci əsrin axırları dünyasını dəyişib 1978-də. Və o məsihilik prinsipləri kitabında çox maraqlı bir məsələ işarə edir və qeyd edir ki, ümumiyyətlə orta əsrlərdə bu yanaşma hesab edirlər ki, yəni Aristotel fəlsəfəsi məsihiliyi belə deyək, dəlilləndirə biləcək, arqumentləşdirə biləcək əsas fəlsəfədir və hər kəs buna müxalif çıxarsa cəzalanmalıdır və o təqib olunmalıdır. Baxın, belə bir təfəkkür. Yəni, bir növ bu eynilik təsvirindən yaranan bir xaosdur. Ya. Yəni, hesab edirlər ki, əgər eynilik varsa və hər kəs deməli, Aristotel ilə vəhyin məzmununa gelir və vəhyin məzmunu da Aristotelindən ibarətdir və həmçinin Ptolomey nəzəriyyəsi, yəni göy cisimləri nəzəriyyəsi haqqında da çox qəribə bir nəzəriyyələrə malik idilər ki, məsələn 9 planet anlayışını, məsələn Quran belə deyək də Tövratdan, müqəddəs kitabdan və həmçinin Qurana nisbətdə də belə bir təfəkkür var, indi də var, yəni o zaman da var idi. Yəni hesab edirlər ki, biz elmi
naliyyətləri Quranda məsələn ala bilərik, Tövratda məsələn kitab, müqəddəs kitabda məsələn ala bilərik. Məsələn, əgər 9 fələkdən söhbət gedirsə, Quranda da məsələn yerlər və göylər anlayışından söhbət gedir və bir cür bitər, məsələn uyğunlaşdırılır, uzlaşdırılır və yaxud yerin və göyün yerin günəş ətrafına fırlanmasını məsələn Quranın hər hansısa bir ayəsindən almaq istəyirdilər. Bu əlbəttə Qurana olan münasibət, Qurana olan xoşbillik, Quranın alillikini çatdırmaq qəsdi ilədir. Amma hesab etmirlər ki, nəticə etibarı ilə böyük bir fəsadları nəticələnə bilər. O da bundan ibarətdir ki, elm ümumiyyətlə dəyişkən bir obyektdir, dəyişkən bir həqiqətdir. Və əgər bugünləri mən bugünkü elmin isbatladığı hər hansısa bir obyekti Quran və müqəddəs kitabın məzmunu ilə eyniləşdirirəmsə, sabahsı gün bu obyekt dəyişdikdə onda mən bu ayəni, bu cümləni və müqəddəs kitabın bu cümləsini mən ya ümumiyyətlə yanlışlıqla ittiham etməliyəm və yaxud da ki, hər hansısa bir lazım olmayan təvil və təfsirlərə atmalıyam. Halbuki bu qədər zəhmətə ehtiyac yoxdur. Əvvəlcədən deyirik ki, zərurəti yoxdur ki, Quran elmin bütün obyektlərinə nisbətdə mövqe sərgiləsin. Bunun heç bir zərurliyi yoxdur. Heç bir zərurliyyət, heç bir labüd deyil ki, mütləq və mütləq fikir sərgiləsin. Sakit, neytraldır ona nisbətdə. Çünki ümumiyyətlə, əsas məqsəd o deyil. Əsas məqsəd Quran üçün cazibəliyin kəşf olunmaması deyil. Əsas məqsəd çırağın, işığın, məsələn, lampadan hər hansı bir elektron bir vəziyyətə keçib-keçməməsi deyil. Əsas məqsəd insan həyatının yönəlməsidir, səadətə, xoşbəxtliyə yönəlməsidir ki, bu sayədə bütün digər təbii ki, kəşflər də mümkün ola bilər. Aydın da, yəni məsələ nədir? Onu biz təbii ki, başa düşməliyik, bilməliyik. Nəysə, mən bu təsvirdən keçirəm. Bəs bunu biz, bu birinci təsvirdir ki, hesab edirəm, məqsədə uyğun deyil. Tamamilə eynilik təsviri məqsədə uyğun deyil. Amma ikinci təsvir, dinin ağlı əhatə etməsidir. Əhatə təsviridir və əhatə təsviri iki hissədən ibarətdir. Dinin ağlı əhatə etməsi və ağlın ümumiyyətlə dini əhatə etməsi. Dinin ağlı əhatə etmə nəzəriyyəsi hesab edir ki, dinlə ağlın münasibəti kül və cüz münasibətidir. Kül və cüz, külli və cüz'i deyil. Kül və cüz, külli və cüz'i iki formatdır, iki anlayışdır. Kül və cüz tamamilə real aləmə aiddir. Məsələn, hər hansı məcmuya kül deyilir. Onun tərkib hissələrinə cüz deyilir. Bu aydın məsələdir. Yəni, masa bu, məsələn, stol küldür, hissələrdən ibarətdir. Mıx, taxta, dəmir və s. Kül və cüz. Külli və cüz'i anlayışı da var. Külli cüz'i anlayışı tamamilə epistemoloji anlayışıdır. Yəni, hər hansısa bir ümumi bir anlam, ümumi dərk formatı və cüz'i, yəni ümumi dərk formatının fərdlərə tətbiqi prinsipi. Cüz'i fərdlərə. Yəni, insan məsələn ümumi dərk formatıdır. Amma Əli Həsən Hüseyn o ümumi dərk formatının cüz'i kül və hissələri, insanın hissələri deyil ki, Əli Həsən Hüseyn, insanın tərkib hissəsi deyil ki, insanın fərdləridir. Ona görə külli cüz'i fərd və məcmu deməkdir. Kül və cüz məcmu və hissələr deməkdir. İkinci təsvirdə, yəni dinin ağlı əhatə etməsi tərəfdarlara hesab edirlər ki, din küldür. Və ağıl onun bir hissəsidir. Baxın, hissə anlayışıdır. Sonra biz digər təsvirdə deyəcək, ağılın dini əhatə etməsi külli cüz'i nəzəriyyəsidir. Hesab edilir, ağıl küllidir və çox ciddi məqamdır, çox incə məqamdır, buna diqqətimiz olsun. Hesab edirlər, ağıl küllidir və din onun bir fərdidir, bir nümunəsidir. Orada külli və fərd anlayış ortaya gəlir. Amma ondan qabaq kül və cüz münasibəti. İkinci təsvirdə
hesap edirlər ki, bir din ağlı əhatə edir. Din ağlı əhatə edirsə, yəni başqa sözlə desək, din küldür, məcmudur, ağıl onun bir hissəsidir. Bəs digər hissəsi nədən ibarətdir? Axı bir hissəsi mən hissələrdən ibarətdir, bəli. Bir hissəsi ağıldır, digər bir hissəsi nəqildir. Bu görüşün tərəfdarları əql və nəql. Yaxşı bir irəliləyiş baş verir, yaxşı bir nəticə əldə olunur. O da bundan ibarət ki, ümumiyyətlə din və ağıl münasibətlərində biz heç vaxtı dinlə ağlı qarşı-qarşıya qoyub görüş yarada bilmərik. Yəni, ümumiyyətlə, heç bir zaman təzad hasıl olmur və heç bir zaman eynilikdən danışa bilmərik. Çünki dinlə ağıl heç bir zaman müqayisə olunan bir obyekt deyil. Çünki heç vaxt məcmu bir hissə ilə müqayisə oluna bilməz. Hissələr bir-biri ilə müqayisə oluna bilər. Məcmunla hissə müqayisə oluna bilməz ki, məcmu ki hissəni öz əhatəsində saxlayır. Çox maraqlı bir vəziyyətə gəlib çatır. Yəni hesab edirlər ki, din ki ağlı əhatə edir, heç vaxt biz din və ağıl münasibətini bəhs obyekti edə bilmərik. Gərək bəhs obyekti nə olsun? Ağıl və nəql münasibəti. Yəni ağlın və nəqlin, nəql yəni şifahi və yaxud yazılı ədəbiyyatda, şifahi və yaxud yazılı, ağıldakı dərk. Yəni bir sual obyekti, bəhs obyekti bu olmalıdır ki, ağıl və nəql təzaddadır yoxsa təzadda deyil, eynilik təşkil edir yoxsa eynilik təşkil etmir. Deyə bilməlik ağıl və din. Çünki din ki, məcmudur ümumiyyətlə, məcmunu öz hissəsi ilə müqayisədə qoya bilmərik, hissələri bir-biri ilə müqayisədə qoya bilərik. Ona görə əsas bəhs obyekti nəql və ağlın münasibəti olmalıdır. Ki görəsən, nəql və bu da var, yəni bəzi tərəflər yeni kəlamda hətta əql və nəql münasibətini ortaya gətirirlər və onu göstərir ki, əql və din münasibətini bəhs etməyi məqsəd uyğun hesab etmirlər. Bu müəyyən bir görüşü bizə xatırladır, yəni dəqiq, yəni belə deyil ki, həmən indi gəlin məsələn ağıl və din deyək və yaxud ağıl və nəql deyək. Yox, və yaxud anlaşılır, bu iki dənə görüşdür ümumiyyətlə. Ağıl və din demək istəyirsən, yoxsa ağıl və nəql demək istəyirsən? Ağıl və din demək istəyirsənsə, o bir görüşdür. Ki, vəhdət görüşünün birinci təsviri və ittihad görüşündə bu, təbii ki, öz təcəssümünü tapırdı. Və əgər nəql və əqildən, amma əgər ağlın əhatəsindən söhbət edirsən, də ağıl və dinin əhatəsindən bəhs edirsənsə də din və ağıl münasibətindən bəhs edə bilməzsən. Gərək nəql və ağıl münasibətindən bəhs edirsən. Ona görə bəzi yeni kəlam kitabları nəql və ağıl münasibətindən bəhs edir. Nəinki din və ağıl. Və bu da məqsədə uyğundur təbii ki. Hesab edirəm ki, bu yaxşı bir addımdır bu görüşdə. Əlbəttə, bəzi tənqidi tərəflər də var ki, işarə edəcəyəm. Bu görüşə görə hər bir şey ki, ağıl hökm edərsə, təbii ki, ağlın bütün hökmlərinə nisbətdə din də hər hansı bir yanaşma ortaya qoyur, din də onu əhatə edir və bütün ağlın hökmləri dinin dairəsində yerləşir, amma əksi belə deyil. Əksi belə, yəni dinin bütün məsələləri ola bilsin ağlın çərçivəsində olmasın. Bu da təbii də, yəni əgər məcmu və hissələrdən söhbət gedirsə, hissə məcmunun içində yerləşir, amma məcmu ki hissədə heç vaxt yerləşə bilməz ki. Aydın məsələdir. Yəni eyni ilə həmən sözdür ki, ağıl bütün ağlın obyektləri dinin tərkib hissəsidir, amma din heç vaxtı, din bütünlükdə ağlın əhatəsində ola bilməz. Ağlın əhatəsində ola bilməz. Bu da nəyə görə belədir? Bunlar hesab edirlər ki, yəni bu görüşün tərəfkeşləri hesab edirlər ki, ağlın ümumiyyətlə məhdudiyyətləri, ağıl məhdudiyyətlərdən ibarətdir. Ona görədir ki, ağıl məhdudiyyətlərdən ibarətdir.
İki əsas məsələni ağlın məhdudiyyəti kimi qeyd edirlər. O da bundan ibarətdir ki, dinin ümumiyyətlə cüzi məsələlərini ağıl dərk edə bilməz. Dinin xırdalıqları, dinin cüzi məsələləri, dinin dərinliklərini ağıl dərk edə bilmir. Ona görə dindir ki, ağlı əhatə edir. Ağıl dinə əhatə eləyə bilməz. Çünki ağıl dinin cüziyyatını, dinin təfsilatını dərk etmə iqtidarında deyil. Bu bir məsələ. Və ikinci məsələ, dinin bəzi prinsipial məsələləri ümumiyyətlə ağlın dərki obyekti deyil. Məsələn, o cümlədən dinin əsas mövzusu olan Allahın mahiyyəti və Allahın zatı və yaxud digər dünyada baş verən proseslər, keyfiyyəti hesab edirlər ki, ağlın dinin əsas prinsipial məsələləridir və bu prinsipial məsələlər ağlın dərk obyekti ola bilməz. Düzdür? Bəli, ağlın dərk obyekti ola bilməz. Yəni, dinin bu məsələləri ağlın dərk obyekti ola bilməz. Və maraqlı da əlbəttə giriş gedirlər və buna görə nəticə alırlar ki, bu əhatə nəzəriyyəsi, əhatə təsviri və nəticə alırlar ki, din tamamilə ağlı əhatə eləyə bilir və amma ağıl heç vaxtı dini tamamilə əhatə edə bilməz. Bunun əlbəttə üstün tərəfləri var və qeyd elədim, yəni üstün tərəfləri bundan ibarət ki, bir üstün tərəfi bundan ibarət ki, din və ağıl münasibətini dəyişib ağıl və nəql, ağıl və yazılı ədəbiyyat münasibətinə çevirirlər. Ağıl və nəql münasibətinə çevirirlər. Yəni bizim də bundan sonra sorğumuz bu deyil ki, ağıl və din münasibəti necədir? Sorğumuz bundan ibarətdir bundan sonra. Ağıl və nəql münasibəti necədir? Yəni dərk və yazılış ədəbiyyatın münasibəti hansı keyfiyyətdədir? Və yaxud ağıl və tarixin münasibəti nədən ibarətdir? Nəqildən məqsəd, nəql, yəni yazılı və yaxud şifahi ədəbiyyat. Münasibət dəyişir yəni. Bir bu məsələ. İkinci məsələ bundan ibarətdir ki, bu görüşə görə daha bizim ciddi şəkildə ağıl və din təzaddından, ağıl və din qarşıdurmasından, təbii ki, birinci məsələdə işarə etdiyimiz kimi, ciddi şəkildə, rəsmi şəkildə biz ağıl və din ziddiyyətindən bəhs edə bilmərik. Əgər də ziddiyyət görünürsə, zahiridir. Həqiqətdə bunlar bir-birinə zidd deyirlər. Çünki, yenə də qeyd edirəm də, çünki burada ağılın, necə deyərlər, dinin əhatəsindən bəhs olunur. Ola bilsin ki, mən yəni bizim cəhalət, nadanlıq nəticəsindədir ki, ziddiyyət görünür. Bu, müsbət tərəflərini qeyd edir, amma bu görüşün müsbət tərəfi budur. Müsbət tərəfi budur ki, ziddiyyət həqiqi deyil heç vaxt bu görüşdə. Yəni, ziddiyyət zahiridir bizim nadanlığımızdan ibarət. Məsələn, revolution və yaxud creation nəzəriyyəsi. Yəni, insan ümumiyyətlə yaranıb, yoxsa, məsələn, tarixdə və yaranışda dəyişmə nəticəsində insan vəziyyətinə gəlib çatır. Məsələn, məşhur Darwinin nəzəriyyəsi hansıdır məsələn? Məsələn, hesab edirlər ki, bu yaranış və revolution və dəyişmə nəzəriyyəsi bir-birinə ziddir. Məsələn, Quran creation-dən söhbət edir, yaranış nəzəriyyəsindən bəhs edir. Belə hesab və ziddiyyətdə qoyur. Halbuki heç ziddiyyət deyil. Heç bir ziddiyyət də deyil. Yəni, çünki nəyə görə? Çünki biri, bu nəzəriyyənin biri tamamilə fizioloji bir prosesin açılanması qəstindədir. Amma digər bir tərəf tamamilə yaranış keyfiyyəti prosesinin açılanması keyfiyyətinin fizioloji məsələlərinə açılamır. Daha geniş və daha dərin məsələlərə işarə edir. Yəni, fizioloji tərəfi belə deyək, görməməzliyi alıb, daha mənəvi tərəflərin ispatındadır o yaranış nəzəriyyəsi. Ola bilsin ki, hər iki nəzəriyyə bir-birinin üstünə düşsün. Yəni, ziddiyyət ilk növbədə ziddiyyət görünür. Amma həqiqətdə ziddiyyət deyil və bu da düzdür. Və bu da belə. Bir çox məsələlər biz ziddiyyət kimi həqiqi və ciddi şəkildə ziddiyyət görürük. Halbuki təzad ümumiyyətlə iki məsələ arasında yoxdur. Sadəcə biri bir sahəyə aiddir, biri də bir sahəyə aiddir. Yəni, əgər biz dəyişmə nəzəriyyəsindən bəhs ediriksə, o tamamilə fizioloqşudur. Əgər yaranış nəzəriyyəsindən bəhs ediriksə, tamamilə ilahidir, dini bir baxışdır. Və hər iki nəzəri də bir-birini, yəni bunu qaytarmayaq, başqa-başqa sahələr. Hər iki nəzər bir-birini tamamlayır.
tamamlayır bir-birini. Fizyoloji nəzəriyyə insanların öz öhdəsinə bırakılan, ağlına bırakılan məsələdir. Siz kəşf edin, müxtəlif formalarda nəticə alın və s. Amma yaranış nəzəriyyəsi, təbii ki, bunu ilahinin bəyanı lazımdır ki, o bəyandan sonra ağıllar fəaliyyətə başlayıb, aktivləşib hər hansısa bir nəticələr alsın. Aydındır. İndi mən bu mövzunu açılama qəsdində deyil, amma qayıdım ki, necə baş verir, necə baş vermir. Özü yaranış məsələsi ayrıca bəhs obyekti olmalıdır. Amma istəyirəm deyim ki, bu görüşə görə, yəni dinin ağlı əhatə etməsi təsvirinə görə din və ağıl ziddiyyəti ciddi ziddiyyət deyil. Ciddi deyil, rəsmi deyil. Biz hesab edirik ziddiyyəti. Biraz araşdırdığı görəcəyik ki, heç bir ziddiyyəti yoxdur. İki nəzəriyyədir sən hesab edirsən bu nəzəri, bu iki nəzəriyyə təzaddadırlar, bir-birlə görüşə bilmirlər. Əslində elə bir-birini təkmil edirlər, bir-birini tamamlayırlar. Bu da bir məsələdir, bunu diqqətə almalıyıq ki, bir çox hallarda belədir. Yəni, bir çox hallarda belədir. Sadəcə bilməməzlikdəndir ki, biz bəzən iki nəzəriyyə arasında təzad görürük. Bu da bir məsələ. Və yaxud misallar, təbii ki, məsələn, bilmək nəzəriyyə sözü. Aləmin yaranışının, məsələn, keyfiyyəti, partlayış, məsələn. Böyük partlayış məsələn nəzəriyyəsi və yaxud fiziki təsvirlərə görə müəyyən bir dünyanın məsələn yaranışının başlanğıcı istiqamətində yaranan arqumentlərdən biri məsələn dünyanın istiliyə tərəf getməsi və istilik min artması nəzəriyyəsidir ki, sonradan hər hansısa bir axırında olmasını təbii ki vədə verir. Bu nəzəriyyət bu tamamilə fiziki məsələlərdə də bu nəzəriyyələrin hamısı bəzən hesab olunur ki, dini auraya və yaxud da ki, dini müqəddəs kitaba ziddir. Halbuki bunların heç bir müqəddəs kitaba zidd deyil. Heç bir müqəddəs kitabla zidd deyil. Əksinə bu insan fikrinin inkişafıdır, insan fikrinin kəşfidir, bu elmi sahələrin kəşfidir və dini sahə və ilahi baxış və görüşdə bu məsələyə heç də zidd deyil. Ümumiyyətlə, bu məsələ nisbəti neytraldır. Baraxıb o insanların öz öhdəsinə. İnsanın hər hansısa bir nəzər sərgiləmir keçən bundan qabaqki nəzəriyyədə işarə elədik. Nəzər sərgiləmir. Bu haqda nəzər sərgiləmir. Çünki qəsd ümumiyyətlə başqa bir şeydir. Amma bu haqda hər hansısa bir nəzər sərgiləmir və əgər belə bir nəzər də sərgilənirsə, əksinə dinin, yaranışın ümumiyyətlə həqiqətlərinin belə deyək, bir hissəsinin kəşfidir və bu da məqsədə uyğundur, nə yaxşı yəni. Və əgər sonradan daha nailiyyətlər baş verirsə, o da dinin bir hissəsidir. O da dini və ilahi yaranışın bir sahəsidir. Yəni, bunlar əksinə ilahiliyi kəşf etməkdir. Elmi sahə ilahiliyin üzə çıxmasıdır. Elmi sahə yaranışın həqiqətlərinin üzə çıxmasıdır. Nəyin ki, yaranışla tamamilə təzaddadır, zidd və yaxud müqəddəs kitabla zidd. Müqəddəs kitab ümumiyyətlə məsələlərin nisbəti neytraldır. Hər halda. Və baxın, bəs deməli, məsələni xahiş edirəm ki, haşiyəyə ki, çıxmırıq təbii ki, amma pərakəndə də olmasın fikrimiz, pərakəndəliyi toparlaya bilək. O da bu oldu ki, yəni bu nəzəriyyə biz ikinci təsvirdə, yəni vəhdət nəzəriyyəsinin, vəhdət görüşünün ikinci təsviri. İkinci təsvir budur, din əhatə edir ağlı. Əgər din ağlı əhatə edirsə, bunun müsbət tərəfləri nədir? Bunun müsbət tərəfləri bundan dedik, bundan ibarətdir ki, ümumiyyətlə də din və ağıl qarşı durmasına son qoyulur, nəql və ağıl. Və iki, din və ağıl qarşı durması zahiridir, ciddi deyil əslində. Ciddi deyil və üçüncü məsələ, ağılın bütün dini sahələrdə belə deyək, ağıl misalla qoy deyim ki, ağıl dini məsələlərdə açar, necə deyərlər, açar rolunu oynamır. Yəni qapını açmaq üçün lazım olan
vəsait kimi deyil, misaldır. Əksinə, çırağı rolunu oynayır. Nə deyim, lampa və yaxud çırağ, elə mən elə yaxşı olar, çırağ rolunu oynayır. İşıq salan qüvvə rolunu oynayır. Ağıl. Bu təsvirə görə, bu təsvir din ki, ağlı əhatə edir. Yəni, din əgər ağlı əhatə edirsə, sonradan bu təsvirə bir də qayıdacağım. 3-4 təsvir var, yəni ağlın keyfiyyətində. Burada işarə eləyirəm. Və bu çox məqsədə uyğundur. Yəni, ağıl ümumiyyətlə dini obyektlərin, dini obyektlərin kəşfində hər hansısa bir rolu var, yoxsa rolu yoxdur. Məsələn, birinci təsvirə görə, mən qayıdıram, birinci təsvir yox, birinci görüşə görə, yəni ittihad nəzəriyyəsi var idi, yadımızda da ittihad nəzəriyyəsi, yəni ağıl və din tamamilə müstəqil sahələrə, müstəqil sahələrdən ibarətdirlər. O təsvirə görə ağıl ümumiyyətlə dinin obyektlərinə ümumiyyətlə yanaşa bilməz. Ağıl elə bir deyək açar qismindədir. Ağıl açar qismindədir. Yəni dini sahəyə giriş üçün qapını açır və sonra o qapıdan içəriyə dəxalət etmək iqtidarında deyil. O birinci görüşə görə ya. Birinci görüşə görə dinin hasil etdiyi məhsullarda heç bir dəxaləti yoxdur. Amma bu görüşə görə, bu görüşün ikinci təsviri ki, dinin əhatə etməsi. Ağıl açar qismində deyil, ağıl çıraq qismindədir. Yəni, qapını açdısa, hətta dini məhsulların işığa çıxmasında böyük rol oynayır. Bəli, dinin öz kəşfetmə prosesi var. Amma ağıl o, belə deyək, qaranlıqda işıq salan bir güc çırağıdır. İşıq salan bir alətdir. Ola bilsin, bəli, kəşfetməsin, kəşfetmə daha başqa bir, məsələn, vəh ilə kəşf olunur. Dindir ki, hər hansısa bir obyekti kəşf edir. Amma o kəşfiyyatın görsənmə səbəbkarı ağıldır bu görüşə görə. Ağıl, yəni hər bir zaman dinin bütün kəşfiyyatında ağıl da hazırdır. Və açar kimi deyil, qapının arxasında qalır, gəlir. Çıraq kimi əldə gəzir və bütün qaranlıqlara mövcud olub görünməyən tərəflərə işıq salır. Düzdür kəşf etmir, yaratmır. Kəşf var, mövcuddur, amma qaranlıqdır, ağıl işıq salır. Bu görüşdə belədir və bu da möhtəşəmdir. Bu elə bilirəm, yaxşı bura qədər maraqlı bir yanaşmadır. Və sonda da deyəcək ki, biz bu əqidənin tərəfindəyik, bu növ baxışın tərəfindəyik ki, ağıl addım bu addım təbii ki addımlayır və dinin kəşfiyyatı məhsullarından heç də uzaqda qalmır, kənarda qalmır. Bu da bir məsələ. Amma təbii ki, bu məsələdə bəzi tənqidlərimiz də mövcuddur. Tənqidlərimiz, yəni tənqid görüşlər də var. İndi mənim tənqidimdir yoxsa yox, bu ayrı bir məsələdir. Sonra sonda ola bilsin, öz fikrimə işarə edəcəm. Amma bir məsələ var, yəni bu təsvirə tənqidlə yanaşanların fikrinə görə bunlar hesab edirlər ki, dinlə bir tənqid bundan ibarətdir. Vaxta elə bilirəm, sona çatdım, amma bir işarə heç olmasa edim, sonra köməkçi olsun bizə sonraki dərsdə biraz da geniş şəkildə danışaq. Hesab edirlər ki, tənqidçilər belə hesab edirlər ki, bu görüşdə dinlə ilahilik arasında fərq qoyulmayıb. Yəni, ilahilik bir məsələdir, din başqa bir məsələdir. Din tamamilə, belə deyək, din ancaq və ancaq yazılı ədəbiyyatdan ibarətdir, müqəddəs kitabdan ibarətdir, din şəriyyatdan ibarətdir, şər və təşri və hökmlərdən ibarətdir. Amma yaranış da bir dənə həqiqətdir. O həqiqətə biz din adı verə bilməliyik, amma ilahidir. O yaranış özü ilahidir, bunu belə. Yəni, yaranışın hamısı ilahi ola bilər. Amma yaranış əgər, belə deyək,
beyana gelirse, deyilirse, beyan olunursa, köçürülme məqamına gelirse ha və yaxud elmiliyə dönürsə olur din. Ona görə din həmən yaranışın belə deyək, yazılı ədəbiyyatıdır. Ona görə bölürlər təkvin, yəni aləm bilə bir təkvindən ibarət. Təkvin yəni yaranış. Yəni təşriqdən ibarətdir, yəni qanunlar. Bu yaranışın qanunları. Din həmən qanunlardan ibarətdir. Amma yaranış ümumiyyətlə, bəli, din qanunlardan ibarətdir. O da ilahidəndir. Amma yaranış da ilahinin yaranışıdır da. Aydındır. Yəni bunlar hesab edirlər ki, o ağlı əhatə edən ilahilikdir. Deyin ki, din. Maraqlı, yəni ağlı, bütün hər şeyi əhatə edən ilahilik. İlahilik yəni hər bir şey onsuz da ilahi rənglə rənglənib də. Tənqiqçilər. Hər bir şey ilahi rənglənir. Bu ki öz yerində. Amma bütün ilahi olan hər bir şeyə biz din adı verə bilərik yoxsa yox? Bu, təbii ki, sual əlamətidir bu tərəflər üçün. Əlbəttə, mən dedim ki, qısa işarə edim. Haradasa dedim elə söhbətin məğzinə işarə etdim nədən ibarətdir. Gələn dəfə bir daha da bu məsələyə qayıdarıq. Əlbəttə, mən bir neçə dəqiqəm var. Elə bilirəm ki, bu heç olmasa elə bu hissəni tamamlayım, o yarımçıq qalmasın. Baxın, bir daha qeyd edirəm. Yəni dedim, bir daha təkrar edirəm ki, otursun o fikirdə yerinə otursun. Bunlar hesabı bizim təkvin və təşriqdən ibarət. Təkvin yəni yaranış, təşriq yəni o yaranışın bir növ dilə gəlməsi, bəyan olunması və yaxud qanunlara dönməsi. Və yaxud ilahilik və din. Din bu tənqidçilərə görə din ancaq dini mətnlərdən ibarətdir. Dini mətnlərdir ki, dini yazılı ədəbiyyatdır ki, din sayılır. Ki, məsələn, müqəddəs kitab. Müqəddəs kitab dinin simvoludur, dinin təcəssümüdür. Amma yaranış ilahidir. Yaranış ilahidir. Tənqidçilər deyirlər ki, bu təsvirin tərəfkeşləri ki, dini ağlı əhatə edən amil kimi görürlər. Əslində ilahi bir yaranışdır ki, ağlı da özündə həzm edir. Nəinki din. Din əksinə, din də bu ilahiliyin bir qismində yerləşir. Ağıl da bir qismində yerləşir. O əsas əhatə edən və əsas belə deyək, əhatə qüvvəsinə malik olan amil ilahidir, ilahilikdir. Nəinki din. Yəni yaranış, yaranış təbii ki ilahi qüvvədən kənar deyil ki. Məsələn, elə bir şey var ki, Allahın güc kənarında olsun, Allahın gücü xaricində olsun. Xeyr. Bütün hər bir şey Allahın gücü daxilindədir. Allahın gücü daxilində olan hər bir şey, yəni hər şey ilahidir. Amma hər bir şey həm də dinidir. Bunlar deyirlər, xeyr, dini deyil. Din, yəni həmən ilahilik sonradan qanunlara döndükdə, insan həyatı üçün lazım olan qanunlara döndükdə, məsələn, müqəddəs kitaba döndükdə olur din. Ona görə biz dini əhatəli saya bilmərik, ilahiliyi əhatə saya bilərik. Yəni, ilahilikdir ki, hər şeyi əhatə edib, hətta ağlı və hətta dini. Din isə təbii ki, o ilahiliyin bir hissəsidir, ağıl da bir hissəsidir. Yenə də dinlə ağıl, yəni qarşı-qarşıya qoyula bilər tənqidçilər. Belə bu təsvirin tənqidçiləri belə hesab edirlər. Bu bir məsələdir və digər məsələ də işarədir buna ki, ağıl görəsən bu təsvirin tərəfkeşləri dedilər ki, ağılın iki sahədə hüdudları var, yəni dinin cüziyyatını dərk edə bilməz və dinin prinsipial məsələlərini dərk edə bilməz. Burada da bir neçə məsələyə işarə olunur ki, tənqidçilər və hesab edirlər ki, bu belə deyil, yəni bu ki, ağıl dərk edə bilməz. Burada biraz başqa o potensial aktuallıq məsələsini ortaya gətirirlər. Elə bilirəm, davam etsəm, yəni bir neçə dəqiqə vaxt tələb edir və daha artıq sizi yormaq istəmirəm. Elə bilirəm, burada söhbətimizi saxlayaq, həm də digər bir girişin əvvəli olduğu üçün bura qədər kifayət edər. Ki, inşallah mən gələn söhbətə və gələn dərsimdə bu tənqidlərə tamamlayacağım, yəni tənqid görüşləri tamamlayıb, üçüncü təsvirə keçəcəm ki, dinin ağlı əhatə etməsidir. Yəni, üzr istəyirəm, ağlın dini əhatə etməsidir. Həmən
külli və cüz'i münasibəti ki, çox əsaslı nəzəriyyələrdən biridir ki, orada mən hesab edirəm ki, Farabi görüşü çox ciddi görüşdür və haqqında inşallah söhbət edəcəm və sonda təbii ki, yavaş-yavaş ən axırıncı nəzər ki, qabağa demişdik, yəni üçüncü görüş bu təsvirlərdən sonra kəsişmə nəzəriyyəsidir, görə kəsişmə nəzəriyyəsi nədən ibarətdir və inşallah ki, elə hesab edirəm ki, bu görüşlərə işarə etdikdən sonra bu mövzunu ümumiyyətlə bağlayıb, sonralar qismət olarsa Allahın köməkliyi ilə və salamatçılıqla inşallah biz digər məsələlərə də keçid almağa inşallah vaxt taparıq. İndi isə təşəkkürümü bildirirəm, hamını Allaha tapşırıram. Sağ olun, gələn görüşlərə dək və səlam.